Dəyərli izləyicilər, gəlmişəm, dırnaq elətdirəcəm və saçımı qırmızı rəngdə boyatdıracam. Çəkib sizinlə ətraflı olaraq da paylaşacağam. Salam əleykum. Bax, məsəl üçün mən bu dırnağı bəyənmişəm. İndi xanım mənim barmaqlarımı barmaqlarımı nə edəcək? Dostlar, zarafatdır. Dayan gözlə. Burada bəylər yox, xanımlar öz dırnaqlarını qaynaq elətdirirlər. Cəmisi 15 manata. Baxın, fərqli-fərqli dırnaq modelləri var ki, hansı ki düzəltdirə bilərsiniz. Tam peşəkar, professional işçilər tərəfindən dırnaqlar sizin üçün hazırlanır və üzr istəyirəm, burada nə idi? Saç, Keratin, bakım, saç, keratin, bakım, kesimler. Kolorist, kəsimlər. Nədir burada? Saç kəsim də yəni, hə? Hə. Make-up yoxdur da burada bir təkə. Make-up yok. Bir sözlə, yəni burada siz baxımsız saçlar var, hansı ki gedirsiniz qeyri-peşəkarlar tərəfindən saçınızı korlayırlar, yandırırlar. Bax, bu salonda həmin saçları müalicə edirlər, botoks və digər keratin, aha, düzləşmə, o proseslər hamısı bax bu salonda həyata keçirilir. Və keçək lazer aparatımızı təqdim edək. Bax bu gördüyünüz lazer aparatı da Alexandric Pro ən bahalı lazer aparatlarından biridir. Bütöv bədən soyutma prosesi ilə birlikdə cəmisi 50 manata. 051 354 0022 nömrəsi ilə əlaqə saxlayıb ətraflı olaraq bütün məlumatları ala bilərsiniz. Ünvan 28 may Araz marketin yaxınlığında. Özünüzə yaxşı baxın, özünüzü qoruyun. Xanımın ürəyində qaldı, dedi bu cür əl işim var, hansı ki bu cür işlər görmüşəm, sən təqdim etmədin. Dəyərli izləyicilər, bu xanımın şəxsən öz əl işidir. Çək ətraflı olaraq göstər. Sizin də saçınızda bu cür çətinliklər varsa, narahatçılıqlar varsa, gəlin yaxınlaşın, münasib qiymətə bərpa edək. Lilith Beauty.